Torpaqlarımızın işğaldan azad olunması ilə nəticələnən vətən müharibəsində döyüşmüş futbol hakimlərimizdən biri də Tural İbrahimovdur. 24 yaşlı İbrahimovun peşəkar futbolçu karyerası uzun sürməyib. O vaxt Inter adlanan indiki keşlənin, həmçinin Neftçi və Azal komandalarının əvəzedici heyətlərində oynadıqdan sonra futbolçuluğa son qoyub və hakimliyə başlayıb. Təcrübəli referi Ceyhun Haşimovdan hakimliyin sirlərini öyrənən Tural İbrahimov 4 ildir bu sahədədir. 1-ci divizyonda bir çox oyunların baş hakimi olub. Qardaşı Kamran İbrahimov isə Neftçinin əvəzedici heyətinin qapıçısı olmaqla yanaşı, həm də U21 gənclər yığmasının əsas qalkiperdir. Sentyabrın 21-də telefonuna gələn zəng Tural İbrahimovun məşq və məşğələlər üzərində qurulan gündəlik həyatını dəyişir. 21 sentyabrda məşqdən gəlmişdim. Axşamdan gəldilər ki, Tovuz rayon bankomatına gəlin. Mən də dedim ki, gecdir. Bu həm karantin vaxtı idi, yollar bağlı. Dedim, necə gedim? Sonra səhər tezdən özü istəyənlə tez qaçdım. Belə qaça-qaça qaçdım rayona, getdim bankomata. Oradan getdi, bir həftə müddətində Gəncə şəhərində təlim keçdik. Bizim heç xəbərimiz yox idi ki, yəni müharibə olacaq, necə olacaq. Ondan sonra 28-ci səhər tezdən biz Tərtər istiqamətində getdik. Tural İbrahimovun döyüş yolu sentyabrın 28-də Tərtər su qovşan istiqamətində başlayıb. Şəhid milli qəhrəman Mübariz İbrahimovun adının verildiyi post və ətrafındakı döyüşlərdə iştirak edib. İlk olaraq Tərtərə getdik. Tərtərdən 2 gün Tərtərdə qaldıq. Sonra oradan yuxarı qalxdıq. Mübariz postu tərəfdə idi. Mübariz İbrahimovun olduğu postda. Oradan 3 siya, 4 post bu tərəfdə idi. Müdafiə edirdik. Qarşımızdakı postların belə deyək, xüsusi təyinatla qarşımızdakı postların çoxunu almışdı. Biz sadəcə o postları almış postları müdafiə edirdik. İlk döyüş həyəcan və düşməndən qisas hissi. Gənc hakimin müharibə ilə tanışlığı bu qarışıq hisslərin müşayiəti ilə olur. Mənim üçün o qədər də belə çətin olmadı, çünki mən özüm post əsgər vaxtında postlu olmuşdum. Biraz düz deyil, o tamam fərqlənir, döyüş başqadır. Yanımızda qrat atılanda və yaxud da münamiyyət atılanda istər-istəməz abu-hava başqa olur. Yəni insan bir anlıq fikirləşir ki, hə, mən ölüb gedəcəm, amma arxada qoyduqlarımız necə olacaq? Onları fikirləşəndə insan hə, biraz nədənsə qorxur, nədənsə çəkinir. Biz hardasa 10-15 nəfər idik belə yanımızda. Hamısına belə deyək, qürur duydum. Mən özüm Azərbaycan oğlu olaraq, Azərbaycan əsgəri olaraq qürur duydum ki, mənim belə yoldaşlarım var. Elə komandirim var. Ermənilər Ağdərə istiqamətində itirdikləri mövqələri qaytarmaq üçün dəfələrlə əks hücum cəhd edir. Amma bütün hallarda cəsur Azərbaycan əsgərindən tutarlı, ağır zərb alır. Üstümüzə gəlirdilər, belə ruh kimi gəlirdilər üstümüzə. Biz də məcburən, belə deyək, namiot, qırat, hətta başqa silahlardan istifadə edərək bunların qarşını kəsirdik. O postda çox belə şəhid oldu, çox belə əsgərlərimiz şəhid oldu. Allah hamısına rəhmət olsun. Amma biz o postu vermədik. Çox belə deyək də, orada şəhidlərimiz çox oldu, qazilərimiz çox oldu. O postu vermək bizim üçün başqa şeydir. Oktyabrın 6-sında su qovşandan Ağdama yollanan Turalgilin bölüyü burada əsasən müdafiə xarakterli döyüşlərdə iştirak edir. Düşmən cənub cəbhəsində Cəbrayıl Füzuli istiqamətində aldığı ağır zərbənin əvəzini Ağdamdakı qüvvələrimizdən çıxmağa çalışsa da, Azərbaycan ordusu burada da işğalçılara layiqli cavab verir. Tural ən yaxın dostunu da Ağdam döyüşlərində itirir. Çox ağır döyüşlərimiz getdi. Çox şəhidlərimiz oldu. Yəni orada mənim yaxın dostum şəhid oldu qollarımda. Əliyev Xəqani, Allah rəhmət eləsin. Orada çox çətin anlar yaşadıq. Ağdamdan sonra Turalgil Füzuliyə istiqamət alır. Erməni faşistlərindən qalan mənzərə ürək dağılıyırdı. İnsanın törədə bilməyəcəyi şeylər gördük. Bizim köhnə evlərimiz, dağıdılmış mənzərə həqiqətən çox acınacaqlıdır. Bu insan əməli ola bilməz. Çünki çox belə biz baxdıq, fikirləşdik ki, bizim 30 il bundan qabaq bizim insanlarımız yaşayır burada. Hə, onda fikirləşəndə ki, bunu insan edib, mən də insan etməyim. Onlar insan deyilər. Füzulidən Xocavəndə yollanan Tural İbrahimov və döyüş yoldaşları qələbə xəbərini də elə burada alır. Yatmışdıq, evdən xəbər gəldi ki, qələbə xəbər gəldi. Mən də görürəm ki, çöldə atışma gedir. Deyirəm, yox, nətər qələbə, çöldə atışma gedir. Çıxan baxanda gördük, hamı yuxarı atırıcı, qələbəni qeyd edir də əsgərlərimiz. Sevincimizdə bilmirdik, neyiniyək. Yəni, bu 30 ildə Azərbaycanın qazandığı ən böyük uğurda bizim iştirakimiz, bizim, necə deyək,
bizim əlimizin olmağı bizim üçün çox fəxr edirdik. Özümüzdən həm ailəmizin bizlə fəxr eləməyi, həm dostlarımızın, bizi sevən insanların bizim yanımızda olmağı bu böyük bir şey. Müharibə bitsə də Tural İbrahimovun vətənə xidməti davam edir. Noyabrda onların bölüyü Qubadlıya, Ermənistanla dövlət sərhədinə göndərilir. Qubadlının Tərəli kəndində idi. Ona görə bizim yerimizi doldurana kimi hələ əsgərlər, gənc əsgərlər gələnə kimi biz orada qaldıq. Təxribat yaratmağa çalışırdılar. Bizi atmasalar da belə deyək də yuxarı atırdılar, göyə atırdılar ki, biz nəsə reaksiya verək, nəsə ixtişaş yaratsınlar. 2016-cı il aprel döyüşlərində iştirak edən, bir tovuzlu olaraq 2020-ci ilin iyulunda baş verənlərin canlı şahidi olan Tural İbrahimov indi hər bir azərbaycanlı kimi savaşda qazanılan zəfərin doğurduğu qürur hissini yaşayır. Aprel döyüşlərində iştirak etmişəm. O vaxtdan bəri sizin də o torpaqlarda qələbə qazanmaq hissi qalıb əldə. Yəni o bizim aprel döyüşlərində qazandığımız qələbə o başlanğıc idi. Ondan sonra Polad Taşımovun şəhid olmağı o xüsusi bizə motivasiya verdi ki, yəni biz qələbə qazanmalıyıq. Biz onda Tovuzda idim. O döyüşləri, o atışmaları bizim Tovuz xalqının, Tovuz millətinin necə əsgərinin, dövlətinin yanında olmağını mən hiss elədim. Ailəmin, dostlarımın mənə necə fəxr elədiyini hiss elədim. Bu gözəl bir hissdir. Qələbə hissi gözəl bir hissdir. Mən həmişə belə bir arzum var idi ki, bu döyüşlərdə iştirak edək, qələbə qazanaq və bu baş verdi. Ona görə mən xoşbəxtəm. Hələ də inana bilmirdik ki, biz bu torpaqlardayıq. İlk dəfə biz basmışıq bu torpaqlarımız. Bu çox gözəl bir hissdir. Digər qəhrəman əskərlərimiz kimi Tural İbrahimov da tarixi qələbənin xalqın birliyi sayəsində qazanıldığını deyir. Mən fəxr edirəm ki, belə bir xalqımız var. O döyüşlərdə bizə gələn ərzaq mı deyək, bizə gələn yardımlar mı deyək, bizə gələn məktublar mı deyək, bizi çox motivasiya elədi. Mən bu xalqımla qürur duyuram. Belə azərbaycanlı olduğum üçün də fəxr edirəm. Yanvarın 30-da tərxis olunaraq evə dönən Tural İbrahimov indi bərpa dövrünü keçirir. Həm psixoloji, həm də fizioloji reabilitasiyanı bitirdikdən sonra yenidən yaşıl meydana, çox sevdiyi hakimlik peşəsinə qayıdacaq. İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Info saytı üçün.